məndən betər kosmetoloqa gedib gözəlləşmiş sən də. Bir bilet qadaçı vaxtlar bax, indi elə oğlanı bəyənmiş. Kim olmuşsan az? Burnunu düzəltdirməmişdən qabaqki şəkillərimə bax. Görsən 5 metrdən yaxın durmaq olurdu. Bu hamıya aid deyil, bu ağız burnaya qızlara aiddir. Vallahi o yaraşıqlı qəşək altında bahalı maşın olan oğlan sənə alıb arvad edilsə də sənə ərri eləməyəcək. Gözü beçinin orada burada olacaq. Elələrin fanatı çox olur, elələri də birinə baş qoşmayacaq, ikisinə baş qoşmayacaq, üçünə baş qoşmayacaq. Axır kiməsə gedib allanıb ağzı pox yığacaq. Yaraşıqlı ərin eləyirsə, yaraşıqlının dərdi çoxdur. İki dənə padruqova acıq verəsən deyə həyatın pox günə qalacaq. Lazımdır sənə. Eyni-eyni söhbətlər. Gəl bu söhbətdən danışaq. Eşitdim ki, səni alıb servantın başına qoyublar. Amma bizi alıb yengə çağırmışdılar. Necə oldu ay xanım? Bizə danış biraz. Eşitmişik dünya gözəl olmuşsan. Ərin deyib ki, mən səni alıb zad eləsəm, kişiliyimə xətər yetirərəm. Mən istəyirəm ki, bunu qoyum servantın başına, ancaq baxım. Xanım, xoşun gəlmir bas bayra. Rafael Coşqun bir mövzunu. 800 gün konsert verir, 800 gün eyni mövzunu ayrı-ayrı adamlara danışır. Qoşum gəlmir bas bayra. Sən yalvarı çağırmışam bura. Nəydən danışaq? Nə danışaq? Nə istəyirsən danışaq? Söhbət edirik də. Düşofka. Yemək yiyirsən, zəllidə yemək yiyirlər, tərbiyəsizlər. Paltar göstərsən, görməmişdər. Danışırsan, mıxıha. Gəl canlas, toyuğun dalı kimi açma ağızı, oturub canlısına baxacaqsan, cəmatın sifətinə.